Orda ağanın bir cümləsi var ki, malik, qarşıva çıxan hər bir insana hörmətlə yanaş. Çünki o insan, qarşıva çıxan insan imma əxukə fi dinik au nazirukə fi xalqik. Sən qarşıva çıxan insan ya sənin din qardaşındır, ya sənin yaradılışda oxşarındır. Bu deməkdir. Yəni əgər müsəlmandusa sənin din qardaşındır. Müslüman deyirsə o zaman sənin yaradılışda oxşarın, yəni sənin kimi insandır. Kafirun surəsində Allah bunu buyurur: "Lekum dinukum waliya din". Yəni əgər bir dindən birləşə bilməmişsünüzsə, qardaş ola bilməmişsünüzsə, amma o demək deyil ki, daha insan deyilsiniz. Heç olmazsa insanlığınız ki var, bundakı oxşar söz, bundakı bərabər söz. Yəni siz ayrı dindəsiz, mən ayrı dindəyəm. Ömür boyu qam tökəyəy, xeyr, belə bir şey bizdə yoxdur. Bu Kafirun surəsində buna dəlalet eləyir. Fikir verin nəyi demək istəyirəm. Deməli Allah bu dünyada peyğəmbər sallavatu ləyh və aləyin vasitəsi ilə bir dəfə kafirlərə xitab elib, o da insanlığı qorumaqdan ötrür. İnsanlığın, insanın qanın və canın qorumaqdan ötrür. Orda müraciət elib. Ondan başqa daha görə bilmərsiz Quranda Allah desin ki, bu dünyada ey kafirlər bunu belə eləyin və ya xod bunu bucür edin.